Həm sadə, həm də çox təhlükəli səbəblər olan boyun və çiyin ağrıları. Hansı ağrı, hansı problemin xəbərçisidir? Xroniki stres və uzun sürən həyəcanlanmalar bu xəstəliyə təkan verirmi? Yüksək ixtisaslı həkim-nevropatoloq Yeganə Rəşidova suallarımıza aydınlıq gətirəcək. Bu dəfə Yaşamaq Gözəldir verilişində boyun, çiyin və qol ağrılarından söhbət açacaq. Bizi izləməyi unutmayın. Yaşamaq Gözəldir də mütəxəssislərlə bərabər müzakirəmiz olacaq. Sağlamlığınızla bağlı suallarınıza bizimlə cavab tapın.